Salam, mənim adım Əmimindir. Mən artıq 2 ay yaxındı ki, Beynalt Bankın təşkil etdiyi Bootcamp təlimlərində iştirak eləyirəm. Mən frontend üzrə təhsil alıram. Mən bura başlayanda web proqramlaşdırma haqqında demək olar ki, bir bilmiyim yox idi. Yalnız 2 ay ərzində biz artıq web proqramlaşdırmanın böyük bir hissəsini öyrənmişik. Mən növbəti 2 həftə ərzində web proqramlaşdırmanı təmiz bitirməyə və React ilə saytların qurulmasına planlaşdırıram. İndi isə mən sizə ilk ay ərzində hazırladığımız Steply haqqında kiçik bir məlumat verəcəm. Bizim burada 8 section-dan ibarət bir veb saytımız var. İlk hissəsi navigation bardır, ondan sonra content hissəsi gəlir. Sizə burada HTML, CSS, HTML və session basiclərini istifadə etmişik burada və JavaScript-dən də istifadə olunub. Bu gördüyünüz hissə artıq JavaScript-in köməyi ilə arxa fondan bizə məlumatları götürür və bizə ekrana verir bu məlumatları. Ondan başqa biz burada təkcə post kimi deyil də şəkillərin də JavaScript ilə yüklənməsini artıq istifadə etmişik. Biz load more düyməsini basanda artıq növbəti şəkillər yüklənməyə başlayır. Bu hissədə isə biz artıq CSS-in ən son texnologiyalarından biri olan display grid-dən istifadə eləyərək buranı grid şəklində proqramlaşdırmışıq. Ümid edirəm ki, bu verdiyim məlumatlar sizə az da olsa maraqlı geldi. Görüşmek üzere.